أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق اجمعين بائس الانبياء والمرسلين خالق السماوات والارضين ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا ابي القاسم مصطفى محمد صلى الله عليه وآله وسلم و آل ه الطيبين الطاهرين المعصومين ولعنت الله على اعدائهم اجمعين من الان الى قيام يوم الدين حضرت امیرالمؤمنین نهج البلاغه‌də peyğəmbərlərimizi vəsf eləyəndə buyurur buyur peyğəmbərlər təbiblərdilər onlar insanın ruhunu mənalıc eləməyə, ruhunu sağaltmağa gəliblər. İmam buyurur: Peyğəmbərimiz üçün təbibun dəvarun bi tibbe. Buyurur: Peyğəmbər bir səyyar bir həkim idi, dəvar bir həkim idi, gəzən həkim idi. Peyğəmbər bir yerdə dayanıb gözləməzdi ki, ruhu xəstə insan gəlsin, ondan nəsə kömək istəsin. Peyğəmbər özü gəzərdi, özü marağlanardı, özü sorağlaşardı. Və i̇nsan mənəvi xəstəliklərinə əgər şəfa tapmaq istəyirsə, mənəvi xəstəliklərini düzəltmək istəyirsə Quran və Əhləbeytin kəlamlarına müraciət etməlidir. İnsanın ruhunun xəstəliklərini Əhləbeyt və Qurandan başqa heç nə sağalda bilmir. Və qiyamət günü də əgər nicaat tapmaq istəyirsə insan Allah buyurur Quran-ı Kərimdə İnsan yalnız və yalnız sağlam bir qəlb qiyamətdə gətirsə, o insanlar nicat tapacaqlar. Qiyamət elə bir səhnədir, elə bir şeydir ki, insan son puldu, övladdır, addı, sandı, tanışdı. Heç bir şey insanın xeyrinə fayda verməyəcək. Heç bir şey insana köməklik edə bilməyəcək. Yalnız və yalnız Sağlam qəlbdir ki, insanın qiyamətdə əlindən tuta bilər. Ruhun da xəstəliyini bilmək insan üçün çox mühümdür. Biri gəldi İmam Sadiq əleyhissalamın yanına, buyurdu ki: Yabna Rasulullah, mən həriss adamam. Hərislik var mənim ruhumda, hərislik xəstəliyi var. Gözüm doymur içnədən. Nə qədər əldələsəm, yenə də hərisəm doymuram, qanə ola bilmirəm. Nə ilə məliyəm? Mənə bir köməyin, bir yol deyin. Ya məsələn biri gəldi Peyğəmbərin zamanında da Peyğəmbərə yaxınlaşdı, buyurdu ki, ya Resulullah, məndə munafiqlik xüsusiyyəti var. Mən hiss elirəm ki, mən munafiqəm. Çarəsi nədir? Mənə bir çarə deyin. Mən gedim o xəstəliyimi müalicə edim, xəstəliyimi düzəldim. Məndəki nifaq bu iki üzlülü Xəstəliyi indi ki mən müalicə eləmək istəyirəm. Bu hər kəsə nəsib olmur. İnsan öz mənəvi xəstəliyini bilsin və onun müalicəsi üçün onu düzəlməsi üçün də yollar axtarsın, dərman axtarsın. Bu məsələnin bir tərəfidir ki, bəzən insanın ruhu xəstə olur və insan bilir ruhunun xəstəliyini və onun dərmanını axtarmaqla məşğul olur. Bəzən insan ümumiyyətlə bilmir ruhunun xəstəliyi var ya yox. Və ya hətta ruhunda hansı xəstəliyi var, onu bilmir. Bu daha pisdir, daha təhlükəlidir ki, insan ümumiyyətlə bilmir ki, bunun ruhunda xəstəlik var, bunun əxlaqında çatışmazlıq var. Amma mütləq şəkildə insan öz xəstəliyini tapmalıdır. Və özü özünə hər gün nəsihat etməlidir insan. Özü özünə hər gün mövzə eləməlidir insan. İnsan vaizun min nəfsidir deyiblər insan görək hər gün özün özünə mövzə elə. Özün özünə nəsihat elə. Özün özünə tənbeh elə. Özünü əgər insan özünü düzəltmək istəyirsə özünü tənbeh eləməlidir, özünün nəfsinə qarşı bəd gumand olmalıdır, özünə nəsihat eləməlidir. Çünki İnsanı insandan yaxşı heç kəs tanıya bilməz. Kənardan kimsə insanı tanıya bilər, amma bizim daxilimizi, bizim içərimizi bizdən yaxşı heç kəs tanıya bilməz. Qurani-Kərimdə də Allah buyurur: "Bəlil insan əlâ nəfsihî basîrah". Bu Allah buyurur, insan öz nəfsinə qarşı bəsirəti var, özünü yaxşı tanıyır. İnsan özü bilir kimdir. Əgər yaxşı baxsa, yaxşı axtarsa, Yaxşı araşdırsa, bəhanələrlə özünü bədbəxt eləməsə, bəhanələrlə pisliklərinin üstünü örtməsə, qundu təbiəti olaraq insan özünü tanıdığına görə öz xəstəliyini də axtarıb tapa bilər. Və ruhun da çox xəstəlikləri var. O xəstəliklərdən biri məkr və hiylədir. Bu ruh ruh xəstəliklərindəndir. Quran buyurur: velayihil makr asu illa bi ahliha Allah Qurani-Kərimdə buyurur pis hilə pis hilə və hər kəs pis hilə eləyir buyurur o onun özünə qayıdır mütləq özünə qayıdacaq hilə və pis hilə qaydışı insanın özünədir insanın hiləsi axır əvvəl öz başında gəlib çatdırır Peyğəmbər buyurur 3 şey var ki o üç şey müsəlmanın yaşayışında yoxdur. Əgər bir insan təslim olubsa Allah'a, təslim olubsa Allahın şəriətinə peyğəmbər buyurur, bu üç şey həmin insanın həyatında olmamalı və ola bilməz. Buyurur, olsa mütləq yaşayışında bu üç şey olsa, peyğəmbər buyurur, mütləq o, onun özünə gəlib qaydadacaq. Öz zərərinə qutaracaq o şeylər. Birincisi buyurur, məkr və hiylədir. İkincisi əhd sındırmaqdır. Əhdə vəfa eləməmək. Və üçüncüsü də insanlara zülm eləməkdir ki, bu 3 dənə hər kəs eləsə, Peyğəmbər buyurur, mütləq onun özünə qayıdacaq bu şeylər. Bir qrup gəldi Mədinədə Peyğəmbərin yanına. Dedilər: "Ya Rasulullah, biz Quran müəllimi istəyirik. İstəyirik bizə Quran müəllimləri verəsən, aparaq öz məntəqəmizə, öz yaşadığımız yerə." Orda bizə Quran öyrətsinlər. Quran öyrənmək istəyirik, müəllimə ehtiyacımız var. Neçə dənə qəbilə idi ki, dedilər ki, bizim qəbilələrdə müəllim ehtiyac var ki, gəlsin bizim qəbilələrdə Quran bizə öyrətsin. Peyğəmbər də bir neçə nə Quran müəllimi seçdi, onlarla bir yerdə göndərdi ki, getsin bu qəbilələrdə onlara Quran öyrətsin. Amma bunlar xəyanət eləydilər və xəyanət deylədilər peyğəmbərə, apardılar öz məntəqələrində, onların hamısını öldürdülər. Məqsədləri bu idi ki, aparaq, aldadaq o Quran müəllimlərini götürək, aparaq, öldürək, qoy Quran müəllimləri hazasın, qoy peyğəmbərə inanan insanların sayı azalsın. Apardılar, onların hamısını öldürdülər və hətta bəzilərini də gətirdilər müsəlmanların gözünün qabağında öldürdülər ki, qoy göz dağı olsun, qoy dərs olsun onlara, imrət olsun onlara. Hilə peyğəmbər buyur, müsəlmanın yaşayışında ola bilməz. Məkr müsəlmanın yaşayışında ola bilməz. Müslümdür və əqil İbn Ziyadı öldürə bilərdi. Şəraiti də var idi, imkanı da var idi. Amma öldürməli İbn Ziyad. -ı. Və öldürmeyəndən sonraki soruşdu hani ondan soruşdu ki şəraitin də var idi niyə öldürmədin Dedi nə qədər fikirləşdim gördüm bizim məktəbdə xeyan arxadan zərbə vurmaq yoxdur hiylə ilə öz məqsədinə çatmaq yoxdur gördüm düz deyil arxadan birini qılıncılam vurmaq bu məkrdir bu hiylədir və bizim əqidəmizdə də hiylə yoxdur məqsədə çata bilərdi amma səhv yoldan mühüm bu burasıdır. İnsan məqsədinə hiylə ilə çata bilməz. İnsan məqsədinə məkr ilə çatmamalıdır. Hər hansısa bir məqsədə çatmaq üçün belə o məqsədə aparan yolları seçmək və Allah bəyənən yollarla o məqsədə gəlib çatmaq çox mühüm məsələdir. Hədisdə var: "Lə isə minna man ma man makərə muslima." Buyurur imam bizdən deyil o insan ki, müsəlmana hiylə işlətdi. Müslmanın üstündə hilə qura. Hilə də bir neçə cürdür. Və insan hiləni fərasətlə, hiləni zirəngliklə səhv salmamalıdır. Bir-birinə qarışdırmamalıyıq ki, bəzi şeylər zirənglikdir, bəzi şeylər fərasətdir, bəzi şeylər hilədir. Düzdür, bunlar bir-birinə oxşuyur. Məsələn, paxıllıqla qənaət bir-birinə oxşuyur. Çünki hər ikisi zahirində xərcləməmək durur. Bəzi insan paxıldı xərcləmir. Bəzi insan qənaətçildir xərchləmir. Hər ikisinin zahirinə baxanda xərchləmir. Amma o başqa şeydir, bu başqa şeydir. Və ya xod səxavətlən israfçılıq hər ikisinin zahiri xərcləmək idi. Biri səxavətlə insanda xərcləyir, israfçılıq insanda xərcləyir. Amma biri Allah bəyənən şeydi, biri Allah bəyənməyən şeydi. Zahirdə oxşasalar da bir-birlərinin batini mənasında çox fərqlər var bir-birlərindən. Biri müsbətdir, biri mənfidir. Hər ikisinin də zahiri biri olsa da. Və fərasət və hilə də bir-birlərini oxşuyurlar. Zirəngliklə hilə bir-birlərini oxşuyurlar. Amma hilə Allahın qadağan elədiyi şeylərdəndir. Fərasət mömində olmalı olan şeylərdəndir. Və <coughs> hilə nədir? Hilə o şeyə deyirlər ki, o nə ağlman uyğun gəlir, nə şəriətlə uyğun gəlir, nə də mantiqla uyğun gəlir. Əgər bir əməl nə ağla əsaslanır, nə şəriətə əsaslanır, nə mantiqi əsası varsa, o zirənglik və fərasət deyil. O hilədir, o məkrdir. Və insan ondan istifadə edib məqsədinə çatmamalıdır. Yəni hansı vasitə olur olsun, təki mən öz məqsədimə çatım düşüncəsi yanlışdır. Bir nəfər ağla uyğun olmayan bir vasitə ilə insanları inandırıb gedib o hədəfə çatırsa, o hiylə ilə gedib o hədəfə çatır. Amma ağlın, şəriətin icazə verdiyi yollarla insan gedib hədəfə çatırsa, bu insan fərasətli insandır o insan zərang insandır və insan da hədəfinə düzgün vasitələrlə gələ keçsin. İnsan hiylə ilə hədəfə gedə bilməz. Tarixdə var. Zubeyr Cəmel döyüşündə Hz. Ali ilə salamla üz üzə dayanmışdı. Döyüşün bir hissəsindəki təzə başlayırdı bəzi tarix nəqlilərinə görə ki, peşman oldu, fikrindən döndü. Artıq Hazratəllə Lissalamın üzüzə dayanmaq səhvini anladı, yayındı. Necəsə hər hal fikrindən döndü və çıxdı o insanların arasından çıxdı və qərar verdi ki, qoyub gedirəm. Qoydu və çıxdı uzaqlaşdı. Çıxdı meydandan. Əhnəf ibnə Qeyis deyir: Biz çöllükdə oturmuşduq öz dostlarımızla kənarda. Gördüm Zubeyr qaçır, gəldi. Bir mən getdim, yaxınlaşdım ona. Və öz dostlarına da dedi ki, Zubeyrə görəndəki bu adamı ki, görürsüz, bu adam iki müsəlman qoşunu bir-birinə üz-üzə qoyub. Bu adam onun səbəpkarlarındandır ki, insanları Həzrəti Əli (s.a.)-nin əleyhinə gətirib üz-üzə müharibələtdirir. İmamla döyüşdürür. Bu durdu, getdi Zubeyrənin yanına. Deyir, gəldim, çatdım, gördüm Zuber dəstəmaz alır, istir namaz qılsın. Dədim ki, mən də istəyirəm sizə iqtida edim, sizə qoşulun namaz qılım. Siz peyğəmbərin təriflədiyi adamsuz, belə söz, osuz, osuz busuz, biraz təriflədim deyir onu. Deyir, dedim ona ki, mən istəyirəm belə bir şəxsin arxasında namaz qılub mən belə bir şəxsə iqtida eləmək istəyirəm. Deyir, bu biraz narahat idi ki, deyir, mənə dedi ki, mənə birdən ziyan vurarsan, birdən zərərim dəyər mənə narahatçılığı vardı. Mən dedim, yox, mənim sənə heç bir zərər-ziyanım dəyməz. Məndən narahat olma. Başladıq namaza, deyir, səcdəyə bu gedəndə mən çıxartdım arxadan qılıncımı, vurdum Zubeyri. Zubeyri vurdu, götürdüm, deyir, Zubeyri gətirdim, qoydum Hz. Ali'nin nəslamının qarşısına. Deyir, imam mənə bu işimi gördüyümə görə bildi ki mən vurmuşam Zubeyrə, mən gətirdim İmamın qarşısına. Deyir İmam bunu görəndə çox pis oldu. Hzrət Əli Əleyhissalam çox pis oldu. Əhnəf deyir, mən ki gördüm Əli Əleyhissalam pis oldu, mən də pis oldum. Dəydim axı siz necə bir insansınız? Mən bilmirəm sizləm vuruşum, ya sizə kömək edim. Zubeyr sizlə düşmənçilik edir, Zubeyr sizlə vurur. Sizin Əleyhinizə qoşun gətirib. Mən də həmin Zubeyri Vurmuşam, gətirib qoymuşam sizin qarşınıza. Siz yenə mən bəyənmirsiniz. Siz yenə razı dəvurursuz. Niyə axı? Pis iş görmüşəm? Sizlə vurşan insanı vurub gətirmişəm sizin qarşınıza. İmam deyir, dedi, niyə? Mən gördüyün işi tənqid eləmirəm. Sənnə vuruşmurdu Zubeyr. Mən o işə pis olmuşam ki, sən əhdini sındırıb Zubeyri vurmusan. Mən ona pis olmuşam. Mən ona nə rahat olmuşam ki, sən Zubeyrə söz vermişdin ki, məndən sənə zərər gəlməyəcək, amma o əhdin üstündə dayanmadın, əhdivə sadiq olmadın, arxadan Zubeyri vurdun. Mən sənin gördüyün işin özünə pis olmuşam. Sənin əh sındırmağına pis olmuşam. Çünki sən söz vermişdin ona. Hədəfin məndən vuruşduğuna görə məndən vurşan insanı öldürmək idi, amma əhdini sındırıb bu işi görürsən əhdəvə vəfa eləmir boş görürsən. Sən hiylə işlədirsən, o işi görürsən deyə mən narahat oluram. Düzgün vasitə ilə hədəfə gedib çatmırsan deyə mən narahat oluram. Ya bəzən insan hədəfinə çatmaq üçün gedib dini vasitə eləyir. Dindən istifadə edir ki, ta gitsin hədəfə çatsın. Hzrət Əli əleyhissalam o şeyi də yaşayıb. O insanları da görüb o təfəkkürdə insanlarla da bir yerdə yaşayıb. Kü Qurandan istifadə elədilər hədəflərinə çatsınlar. Əmras Sıffin döyüşündə Quranı taxtırdı Nizayə göstərdiyi başqa şey idi, çatmaq istədiyi hədəf başqa idi. Göstərdiyi budur ki, biz müsəlmanıq, Quran əhliyik, Qurana inancımız var, etiqadımız var, bu bunu göstərir. Amma çatmaq istədiyi hədəf Qur'anın tam ziddini olan bir hədəf idi. Qur'anın əleyhinə, ziddinə bir hədəfə çatmaq üçün Qur'andan istifadə elirdi. Hədəfə çatmaq üçün vasitə eləyir öz dini, insanların dinini, insanların müqəddəs kitabını. İnsanlar nə vaxt oyandılar ki, oyanmaq istəyirdilər bəziləri Əmmar öləndə. Əmmarı öldürdülər öldürəndən sonra dedilər ki bizim əlimizlə Əmmar öldürüldü. Və peyğəmbər də vədə vermişdi ki Əmmar zalım insanların əlinə öldürüləcək. Biz həmin o insanlarıq ki peyğəmbər onu demişdi, xəbər vermişdi. Amma nə qədər çəkdi? Əmras danışana qədər. Əmras gəldi qabağa, gəldi onların yanına, dedi ki Əmmar ki öldürülüb və siz ona görə olunsuz ki peyğəmbərin hədisi bizə şamil olub. Biz də elə peyğəmbərin hədisini qəbul edirik. Biz də iman gətirmişik peyğəmbərin o hədisinə. Amma təhrif eləd o az. Əmrəs dedi ki: Peyğəmbərin sözünü qəbul edirik, amma siz düz başa düşməmişsiniz peyğəmbər nə demək istirir. Dedilər nə demək istirdi ki? Dedi görüm mən izah eləyim də. Peyğəmbər ki deyir: Zalim insanların əli ilə öldürüləcək, amma əmmar Əmmarı döyüş meydanına kim gətirib? dedilər Əli. Dedi də gör Əli Əmmarı döyüş meydanına gətirməsə idi, Əmmar öləcək idi, dedilər, yox. Dedi onda Əli səbəbkardı ki, Əmmar öldürülüb. Həmin o insanlar ki, bir neçə dəqiqə idi qəflət də uyumuşdular, təzədən qılıncı götürdülər, getdilər Hz. Ali (r.a.) ilə vurışmağa. Hiylə və məkr pis sifətli insanda. Və bir mənəvi xəstəlikdir. Amma əksi ki fərasətdir, əksi zərənklikdir. O bəyənilən sifətdir və hədislərimizdə var. İmam buyurdu: "Əl-möminu kəyis, ömürün zərəng olar. Mömin fərasətli olar." Bəhlul gəlmişdi Harunun sarayına, gördü taxtı boşdur, getdi oturdu onun taxtında. Nə bir dəqiqə keçmişdi, gəldilər onu, vurdular, döydülər, o taxtdan saldılar atdılar sarayın qabağını. O oturmuşdu orada ağlıyırdı. Harun gəldi, gördü Bəhlül ağlayır. Gəldi, dedi, "Niyə ağlayırsan? Kimincidibsən?" dedi. "Oturmuşdum sənin taxtında, məni vurddular. Döydülər." Dedi, "Yox, haqları yoxdur səni vurmağa. Düz eləmiyiblər." Dedi, "Yo, mən məni vurduqlarına görə ağlamıram. Mən sənin halıba, sənin vəziyyətinə bağlıram." Dedi, "Mənim vəziyyətimə niyə ağlayırsan?" Dedi, "Bir taxtdı ki, Orda mən 1 dəqiqə oturdum, mən döydülər. Sanki 1 ömür oturmuşam. Mən sənin naqibətə fikirləşirəm ki, sən necə olacaqsan? Sən necə qurtulacaqsan bu şeylərdən? Ondan sonra Harun dedi, istəyirsən sənə kömək edim? Göy sənə küçü bir köməklik edim, dəysin. Dedi Harun, onun ki, sən bəndəsəsən, mən onun padşahıyam. Sən mənə kömək edə bilməzsən. Onun ki, sən əsirisən, mən onun rəisiyəm, mən ona əmr eləyirəm. O şərt şey ki, sənə əmr eləyir, mən ona əmr eləyirəm. Dedi mə nəyin əsiriyəm ki sən onun padşahısan. Dedi sən dünyanı nəsirisən. Sən şəhvətini nəsirisən. Sən ləzzətini əsirisən. Sən, sən, ləzzətin sən nəfsini əsirisən. Sən o şey ki sən onun əsirisən. Mən onun ağasıyam, mən onun padşahıyam. Mən ona əmr eləyirəm. Mən ona göstəriş verirəm. Mən onun əmiriyəm. Zirəng insan birsüz kimdir? İmam buyurur: Əl-Kəyysu, mən mən izə əsəə istəğfər. Zirəng adam imam vurur odur ki, hər bir səhvinin yanında bir istighfarı var. Bir astagfirullahı var, bir tövbəsi var. Zirəng insan o insandır ki, hər səhv eləsə o səhvinin yanında tövbəsi var. Allahdan bağışlanma istəyi var. Qoymur günah onun ruhunda zülməti çoxatsın. Qoymur mənəviyyatı, mənəvi nur onun daxilində yavaş-yavaş ölsün günah vasitəsilə. O bu insan zəręngi adamdır. Səflərini tez başa düşüb, tez onu düzəltməyə çalışan insan zəręng insandır. Birinin bir qəlbinə dəyidir, xətrinə dəyidir, incitdir. Tez başa düşür və tez onu düzəltməyə çalışar. Bu insan zəręng adamdır. Qoymaz qarşı tərəfin qəlbində kök atsın, böyüsün, kinçü durətə çevrilsin, soyuqluq yaransın, düşmənçilik yaransın, <laughs> sui-zəng yaransın gecə gündüz onlara rahat olsun, qoymaz bu şeylər. Bilsə ki, məsələn, bir kəlmə sözüdür, qarşı tərəfdə biraz narahatçılıq yarandı. Zirəng idi ki, onu tez düzəldər. Tez üstünə düşər. Bu adam zirəng idi. Zirənglik bir əxlaqi dəyərdir. Fərasət mömində bir əxlaqi dəyərdir. Amma hiylə və məkr İslamın dəyərlərinə zidd olan bir şeydir. Ö, Peyğəmbərimiz buyurur, üç şey insanın həyatında olsa, o mütləq insanın axır özünə qayıdıb gələcək. Biri hiylədir, biri məkrdir. Ki mütləq insan hiylə ilə bir iş görsə, axır evvel onun ziyanı insanın özünə qayıdacaq. Biri əhd sındırmaqdır və üçüncüsü də insanlara zülm eləməkdir ki, hər kəs bu üçdənəni eləsə, nəticəsi gec-tez insanın özünə qayıdacaq. Allah bizi bu əxlaqi xəstəliklərdən, mənəvi xəstəliklərdən amanda saxlasın inşallah. İlahi Pərverdigar, sən and verirəm, izzət və zəhmətəmə sən and verirəm, peyğəmbər və əhli-beytinə sən and verirəm. Ərhamər rahimin li və İlahi İmam Zaman ağamızın zuhurunu təcil elə. İlahi Pərverdigar, bizdən iltiması dua istəyənlərin dualarını qəbul elə. İlahi xəstələrimizə şəfa, inayatlə Dünya və axirat bizləri Qurandan və Əhləbeytdən ayırılsınma, ilahi yadımızdan çıxan dualar bizim baramızda qəbul elə, İslam'a xidmət eləmək üçün bizlərə tōfiqinəyət elə, ilahi vətənimizi, millətimizi yerin-göyün bəlasından hifz elə, ilahi bu vətənin keşiyində duran əskər və zabitlərimizi yerin-göyün bəlasından hifz elə, ilahi şəhidlərimizi Kərbəla şəhidlərinə məşhur elə, ilahi pərvərdigar əbizləri elm və əməl əhlinindən qərar ver İlahi axir ağqibətimizi xeyirli qərar ver. İlahi günahlarımızın üstündən qələmi əf və çək. İlahi bağışlamamış bizi bu dünyadan aparma. İlahi elədiyimiz dualara İmam Zaman ağamızə aminçi qərar ver və İmam Zaman ağanın zəhurun bizim zamanımızda qərar ver. Assalamu aleykum və rahmetullah.